Azərbaycanı UEFA Avropa Liqasında təmsil edəcək Zirə klubunun birinci təsnifat mərhələsindəki rəqibi müəyyənləşib. APASPORTAS xəbər verir ki, İsveçrənin Lyon şəhərində keçirilən püşkatmanın nəticəsinə görə Bakı klubu ilk təsnifat mərhələsində Moldovanın Şerif komandası ilə qarşılaşacaq. Qeyd edək ki, Avropa Liqasında birinci təsnifat mərhələsinin ilk oyunları iyulun 11-də, cavab maçları isə 18-də keçiriləcək.